Hal-hazırda Əfqan tiflisdə saxlayıblar. Kvartirant qaldığımız evin yanında əməliyyat qurublar. Əməliyyat vaxtı saxlayıblar. Mən uşaqlarla burada təkəm. Onlar heç bir açıqlama vermədən nazirlikdən gəldiklərini bildirirlər. Güya daxili işlərlə ağlama Seva aparırlar hal-hazırda. Bütün ictimaiyyətin diqqətinə olsun. Azərbaycan hakimiyyətinin sifarişindən Azərbaycanda yaşadığımız repressiya Gürcüstana davam edir. Hara aparırlar bilmirik. Xahiş edirəm bunu paylaşın dostlar. Demək hal-hazırda Gürcüstan polisidir. Ağlama Sevda. Hal-hazırda Gürcüstan polisidir və Əfqan bir daha qeyd edirəm. Azərbaycanda da siyasi sifarişlə həbsdə olubdur neçə dəfələrlə. İndi də hal-hazırda Gürcüstanda növbəti repressiyanı yaşayırıq. Uşaqlarımızla birlikdə hal-hazırda buradayıq. Telefonumu almaq istədilər, amma kənara çəkildim, telefonu vermədim. Xahiş edirəm. İctimai dəstək verin və paylaşın. Bu qanunsuzdur. Hal-hazırda Əfqanı saxlayıblar. Mən ağlama Sevda. Ağlamıram. Ağlama. Ləman gəl yanıma. Ağlama. Hara aparırlar onu da demirlər. Dostlar xahiş edirəm. Hər kəsə açıq paylaşın. Facebook qruplarında paylaşın. Əfqanı Tiflisdə saxladılar hal-hazırda. Gürcüstan Daxili İşlər Nazirliyinin polislər bildirdilər. Saxlayan zaman üzərlərində heç bir forma yox idi. Az sonra forma geyindilər. Əfqanın əllərini bağladılar arxadan. Bağlamışdılar. Naşdirlə qabaqdan bağlamışdılar. Əfqan cinayətkardır kimi qollarını bağlayaraq bax bu U122 U nömrəli maşına mindirdilər. Dostlar xahiş edirəm dəstək olun bizə. Əfqanı qanunsuz saxlayıblar. Azərbaycan hakimiyyətinin sifarişidir. Baxmayaraq ki, neçə gündür biz burada bunu yazırıq, ictimailəşdiririk. Hətta vəkilimiz var. Demək, müraciət etmişik. Dünən ombudsmanla Əfqan görüşübdür. Rəsmi müraciətimiz olubdur. Bu günlər ərzində heç bir qanunu pozmadan, bütün qayda qanunlara rəyyət edərək dövlət qurumlarına müraciət etmişik. Amma buna baxmayaraq, yenə bir daha qeyd edirəm, onlar Əfqan Sadıqovu biz evdən çıxıb uşaqlarla çıxarkən saxladılar. Hal-hazırda bir daha qeyd edirəm, bu gördüyünüz dövlət nişanlı maşındadır, Gürcüstan polisidir. Bizi saxlayan zaman üzərlərində heç bir forma yox idi, formanı daha sonra geyindilər. Mənim telefonumu almağa cəhd edirlər, mən telefonumu verməyəcəyimi bildirdim. Ağlama. Tural bəy, xahiş edirəm, bunu paylaşın, Əfqanı saxlayıblar, yoldaşımı saxlayıblar. Tural bəy, biz evdən çıxarkən, yaxınlıqda burada qalırıq, evdən çıxarkən uşaqlarla birlikdə mülki geyimli bir neçə nəfər şəxsi yaxınlaşdı, daha sonra əməliyyat qurduqlarını dedilər, daha sonra 10 dəqiqədən sonra formaya keçdilər, forma geyindilər. Gürcüstan polisiyi, Daxili İşlər Nazirliyinə aparırıq, belə deyidilər. Əfqan hal-hazırda gördüyünüz bu maşındadır. Bunu qanunsuz hesab edirəm, Azərbaycan hakimiyyətinin sifarişi hesab edirəm. Əfqana deyilər, sənin haqqında nəsə var, səni Gürcüstan polisiyinə aparırıq. Əfqanın haqqında heç nə yoxdur, ola da bilməz. Adam heç vaxt qanunları pozmuyubdur, nə ölkə daxilində, nə ölkə xaricində. İlham Əliyevin sifarişidir, diktator İlham Əliyevin sifarişi, ölkənin kənarında, ölkənin sərhədində də sifarişi yerinə yetirən, çox təəssüf ki, qurumlar və dövlətlər var. Bu, İlham Əliyevin sifarişi və göstərişidir. Onlar Əfqanı qanunsuz saxlayıblar. Bu, biz repressiya məruz qalmışıq həm ölkənin daxilində, həm ölkənin xaricində. Adam İlham Əliyev nə ölkənin daxilində icazə verir yaşamağa, nə ölkənin xaricində. Dostlar, böyük qruplarda paylaşın, Əfqanı qanunsuz saxlayıblar, heç nə demirlər. Dillərini bilmirəm, rus dilində danışmağa çalışdım, hara aparırsınız, niyə aparırsınız, sual verir, deyir, bu zakonlandır. Это не законно, они законно ничего не делают. Они просто заказ принимают, заказ принимают. İlham Əliyev, что заказывает, Gürcüstan это делает, и все. Ayın 18-də Gürcüstandan çıxarkən onlar bizi saxladılar. Tiflis aeroportunda Əfqanın başqa üçüncü ölkəyə gedişini qadağan elədilər. O günlər ərzində heç bir qanunu pozmadan bütün dövlət qurumlarına müraciət elədik, səfirlərə müraciət elədik, ombudsmana müraciət elədik, sivil qaydada müraciətlərimizin cavabını gözlədik. Amma bu günlərim Gürcüstan polisi sifarişi icra edərək, əgər sifariş deyilsə, niyə demir ki, nədir, hansı səbəbdir? Zaten 18-də Əfqanın gedişini məhdudiyyətləşdirəndə belə bu izahatı verməmişlər. Bu günlərim həmən sifarişin arxasını icra edərək adamı burada xahiş edirəm, hər kəsə açıq vurun ki, paylaşın ki, hər kəs bunu görsün. Biz bu məsələni ta 18-dən bu günə qədər ictimailəşdirmişik. Biz təhlükəsiz ölkəyə çıxmaq istədik. Mən az yaşlı uşaqlarımla, öz az yaşlı uşaqlarımla, mən Gürcüstanda təkəm.
Heç kəsim yoxdur. Sadəcə müvəqqəti olaraq bura gəlmişdik və burdan çıxmaq istəyirdik. Ani здесь незаконно, всё делает незаконно. Диктатор İlham Əliyev что говорит, они это принимают и это делают. Dostlar, xahiş edirəm, paylaşın. Əfqan bu avtomobilin içindədir. Gürcüstan polis tərəfindən saxlanılıbdır. Bilmirəm nə gözləyirlər, getmirlər, hələ də gözləyirlər. Əfqanın burada videoya çəkdilər, əllərini bağlayaraq avtomobilə əyləşdirdilər. Hal-hazırda Əfqanı burada saxlayırlar. Bu maşının içində saxlayırlar. Dostlar, mən sizdən xahiş edirəm. Sizin dəstəyiniz olaraq bunu böyük qruplarda paylaşın. Sən bir dənə açsaydı, aç pəncərəni, aç Əfqan, sənə bir dənə söz soruşum, açın pəncərəni. Açın. Nədir, telefonumun nömrəsi, neynirsiniz telefonumun nömrəsinə? Telefonist nömrəsi. Niyət. Hə, mənim telefonumun nömrəsi. Nədir? Nə telefonun nömrəsi lazımdır? Nömrəni? Kimə? Mənim nömrəm. Atandan soruşsan, atandan soruş, gör nə istəyir. Dostlar, xahiş edirəm, ictimai dəstək verin. Əlinizi vurmayın. Hə, что хотите? Обнесите. Номер телефона должен. Подожди. Должен написать там в протоколе, потому что в протоколе должен, чтобы потом дозвониться вместе с адвокатом следователь. Ha, просто телефон номер. Адвокат, мы номер дали, и мой номер в адвоката есть. Незаконно делаете. Вы, İlham Əliyevin законно icra edirsiniz. İlham Əliyev, вы принимаете заказ İlham Əliyev. İlham Əliyev диктатор, и вы помощник диктатора. İlham Əliyev журналистлерин гәнимидир. Стоп репрессия. Они принимают заказ. Они принимают заказ. İlham Əliyev, что заказали, они то делают. Пусть все увидит, и Грузия увидит, и Азербайджан увидит, какие заказы делает İlham Əliyev. İlham Əliyev 300 нечады? Не. 300. 300. 300 там tutup da 300 tane siyasi məhbusu var İlham Əliyevin. 300-dən çox. Politizaklıçonlu yes, 300. Jurnalisti, aktivisti. İlham Əliyev diktator, yani prinimayet zakaz diktatora. Ar olsun sizə. Niyə saxlayıblar? Çünki İlham Əliyevi korrupsioner adlandırıbdır. Ona görə saxlayıblar. Nezakonlu deyilirdi. Bizə bugün bunu yaşadan İlham Əliyev bilsin ki, yaşadıqlarımızın və yaşatdıqların hər birini vaxt gələcək yaşayacaqdı və cavab verməli olacaqdı. Bu represiyanı mən ilk dəfə deyil, ölkə daxilində dəfələrlə yaşamışam. Nə ölkənin daxilində, nə ölkənin kənarında, sərhədindən kənarda İlham Əliyev yaşamağa icazə vermir. İlham Əliyev, nə dayot jit nam? Ни нашей страны, ни другой страны не дает диктатор. Gürcüstan polisidir, əməliyyat qrupdur. Neçə nəfər polis əməkdaşı gəlibdir. Əfqanı qanunsuz olaraq saxlayıbdır, əllərini bağlayıbdır, şəkilini çəkibdir. Gördüyünüz bu avtomobilə əyləşdiriblər. Və deyir ki, biz zakonlu mu etə deyiləm? Etə ni zakonlu? Qakoy zakon? Если вы принимаете законы? Если вы принимаете заказы, İlham Əliyev? Qakoy etə zakaz? Mənim uşaqlarım ağlayır. Ani qaq plaçıd. Ani bayitsa, İzayetova. Diktator Əliyev. Bəli, Əfqan maşındadır. Mən istədim, qoy çəksin. Mən istədim, o açsın, danışım. Ani nə razrişayət. Ti minə simayiş, ava yavaz simayiş. Vı nizakonlu deyiləyti. Vı prinimayti zakaz İlham Əliyev. Diktator Əliyev prinimayti zakaz. A zəçin ti nas simayiş? Məni pristupidigi. Зачем ты нас снимаешь? Пусть все люди увидят, как вы принимаете заказ диктатора. Но все в курсе, все знает. Да. Илхам принимает путь заказ. Путин, а вы это делаете. Бәлі, машиндадыз, әллерінін бағлайыблар, qandallayıblar əllərini. Bura cinayətkərmiş kimi əyləşdirib və deyir, sən qanunu pozmusan, biz araşdırma edirik, biz Gürcüstan polisiyik. Gürcüstan polisi İlham Əliyevin sifarişini icra edir. Çox təəssüflər olsun. Bugün Gürcüstan polisi İlham Əliyevin sifarişini icra edir. Vəkilin nömrəsini yıxdıydı o. Vururlar, mənim səhifəmi vururlar. Dostlar, çox xahiş edirəm, çox paylaşın bunu. Elə götürər telefonu. Burada elə götürməsin telefonu.
Mən natoğun ömrəm. Hə, sən bax gələn onda bacına denə. Mən kül təpəsindən bir dənə qoyacam, əlindən salacaq. Ani zakaz deyələyət. İlham Əliyev, şto zakazıvayət, Ani? Röçün. Dido, Dido. Vəkil Dido, pazvani. Açarsan da deyək. Ani şto qavarit, İlham Əliyev, şto zakazıvayət? Они то это заказ принимают. Алло. Алло. Добрый вечер. Это я, жена афгана. Полиция его держали сейчас. Арестовали, да? Сказали, что причина они не говорят. Они говорят, что ты незаконно что-то делали. Они ничего не говорят. Они просто заказ принимают. Я не знаю, куда ведут. И говорят, что мы в министерство его от, внутренних дел отнесем. Но сейчас они так остановились. А в камбу машины еще никуда не, еще не ходили. Но здесь много полиции есть. Ты сам динену, на? Динянки сахарный, русша динена. Его задержали сейчас, около нашего дома, где мы сейчас живем. Да. Deyə telefon çoxdan polisə verir. Yox, yox, deyə telefonumuzu qaytarmıla. On ne vernyot telefon? On xoçit vizyat naş telefon. Ani xoçit vizyat naş telefon. Что, еще раз скажите? Если с ним что-то случится, я всех вас побегу. Вот около парламента Яна Яхана. Около парламента. Сейчас мы здесь, сейчас. А его отнесет сейчас. А ты вы куда отнесете? Гора Парзелина. Вы куда его отнесете? Зачем? Скажите, зачем? Зачем? А законно это? Это законно? Это законно вы делаете? Зачем? Не кричи, Сева, не кричи. Какой сумкова? Вот они незаконно отнесли афган, ничего не говорит. Не плачь, не плачь. Сева, аглома, аглома. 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 Я не очень Илхам Алиев диктатор, но отлично. Аглома, аглома. Где танцов кидать пошли? Я. Bizim üçün də belə prağulku olmuş. Qağlama. Vod Əfqanı dostlar, heç bir açıqla, ağlama, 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 kılıb ağlama, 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 kızım ağlama, kızım ağlama, ağlama, ağlama. Bax, bax İlham Əliyev, zövq al, zövq al ki. Zövq al, sən danışın, mən danışa bilmirəm. Zövq al İlham Əliyev. Ağlama kızım. Ağlama. Около парламента. Они уже... Они уже у него унесли, отнесли. Да. Vorta çalıb, nisiyasa unutmayı ixtiyal. Ne plaç? Ne olur, deyin tez gelsin, bura biz de görsün, gidiyor orada ne olur? Yaxşı ya. Kim idi? Ha? Kim? Ne deyin? Allah, sen dinle, kim idi paranını? Alo. Нет, нет, просто обыкновенный машин. Я снимал. Я могу фото отправить вам машины, номер могу. 122. Да, да, просто мелк машин надо. Просто обыкновенный, не полицейский. Просто обычная. Ага. Ага, хорошо, хорошо. Где-то мен тутум, айна элин титри, где-то мен тутум. Йо-йо, эви йохту. Демек, бүгін ағлама, все, сакиттеш, кызым, сакиттеш, енді су алмачам, сакиттеш. Demək, burada saxladılar. Bax, bu gördüyünüz binanın qarşısında. Biz bu binanın qarşısından fırlanıb, bura gəlib, buradan gələndə saxladılar. Gürcistan polisidir. Təxmini ona yaxın polis olardı mülkü geyimdə. Heç nə demədən, özlərini hətta təqdim etmədən. Mən bir neçə bədəkdən sonra bir yana belə Udastravenya çıxartdı, göstərdi. Təqdim etmədən, hətta qaldığınız yer haradadır, haradasınız, ona kimi biz yeri demədik. Yəqin ki, evə girib şimun eləməyə yer axtarırlar. Məlum məsələdir, İlham Əliyevin sifarişlərini icra edənlər nədənsə həmişə can fəşanlıq edirlər.
Ağlamayın, sakitləşin. Və heç nə demədən Əfqana dedilər ki, sən axtarılırsan, biz səni aparmalıyıq, sən hansısa bir qanunları pozmursan, belə deyək də, aparırıq səni. Gördüyünüz kimi mən maşını da çəkdim, nömrəsini də çəkdim, Əfqana ora əyləşdiriləndə də bu mənim demək Facebookumda canlı gedibdi. Gəlin, gedək. Mən az-azda yayımı yekunlaşdırıram, indi vəkillə əlaqə saxladım, bir də vəkillə əlaqə saxlayıb Əfqanı hara aparıblar, ora gedəcək. Gedərik indi, deyir oldu. Dostlar, xahiş edirəm, böyük qruplarda paylaşın bunu. Əfqan Sadıqovu Gürcüstanda Tiflisdə saxladılar. Bu qanunsuzdur. Bu İlham Əliyevin diktatoruna boyun əyməyənlərin cəzasını verirdi Nağarası İlham Əliyev və cəzalandırır. Baxmayaraq ki, biz iki az yaşlı uşaqla və qanunu pozmayan bir vətəndaşı, bax bu cür uşaqlarının gözünün qarşısında stres yaşadan diktator İlham Əliyevdir. Diktatorun himayədarı isə ona kömək edən, ona qulbaççəlik eləyən digər dövlətin hüquq mühafizə orqanıdır. Çox təəssüflər olsun. Yayımı dayandırıram, ətraflı Facebookda paylaşım edəcəm.